Salam aleykum, hardayam, qobdayam. Bir dənə baba. Bir dənə şəxsi tikili ev çıxıb. Gəlsin, pula ehtiyacı var, satır. Həyətinə baxın, həyəti çox genişdir. Özünə tikdiyi evdir. Orada 4-5 maşınlıq həyəti var. Çıxsın ama. Yol da yaxın məsafədədir. Qobuda, Lökbatana gedən yolda. Qob inşaatı ya da keçirsən, Lökbatana gedən yoldadır. Qob parka gedən yolda. Baxın, hər tərəfdən xot da saxlayıb, evin o pişi böyür başına fırlanmaq olur. Arxa tərəfindən podval, yəni buradan podval da var, arxasında keçməyə yolu var. Qoşadaş evdir, kürsülüdür. Tam hazır giriyaşa vəziyyətdə satılır. Qazı, suyu, işığı, kanalizasiyası burada hamısı var. Podvalda qupqurudur. Dəyvi sayısından tanış olaq. Yəni burada hər şey var. Əsas odur kupsası da var. Bu şəxsi tikilidir. Deyir, o pulu qoymuşam. Nə qədər dedim, qiyməti də aşağı sala bilmədim. Option. Bu baxın koridor sistemlidir. Bu qapılar da yaxşı qapılardır. Buradan gəldi bir dənə burada mətbəxtidir. Qoşadaşdır, kombi xəttlərin atıb. Sağdan da gələn kimi zaldır. Zalın da ölçüsü normaldır. İki dənə pəncərəsi var zalda. Işıqlıdır zalı. Yəni, evin alt tərəfdən baxsın, pəncərənin qabağı boşdur. Ölçülər normaldır. Kreditlərini vermirəm. Bilməm lan. Bir dənə burada gəldi, bir dənə burada yataq otaqdır. Ölçüsü yaxşıdır yataq otaq olaraq. Ölçüləri normaldır. Burada da hamam sanuzeldir. Hamam sanuzel taxta qutu var. Burada da yuxarısı asma tavandır. Buradan da gəldi, bir dənə burada yataq otağımızdır. Bunun pəncərəsi öz həyətinə baxır. Qiymətə görə normal qiymətə alaqsa bunun yolunu var, bunu sağ. Evin qiyməti 57 bin manatdır. Real alıcı gəlsin, evin yesin, öz söhbət edersin. Sağ olun.